Rapunzel? Rapunzel, orada neler baş verir? Sen yaxşısan? Mən yoxa çıxan şəhzadəyəm. Rapunzel, yüksəkdən danışa bilərsən, mızıldanmağı sevmirəm. Mən yoxa çıxan şəhzadəyəm, elə deyilmi? Səncə çox yüksəkdən dedim. Sən mənim anam deyilsən. Rapunzel, ağzından çıxanı qulağın eşitsin. Bu nə sözlərdir sən danışırsan? Sən elədin. Hər şeyi sən elədin. Səni qorumaq üçün elədim, Rapunzel. Yalnız səni qorumaq üçün. Rapunzel! Bütün həyatımı gücümdən istifadə eləmək istəyən pisliklərdən gizlətməklə keçirdim. Rapunzel! Amma əslində sən gizlənməliydin. Hər şey necə lazımdırsa elə baş verir. Yox! Dünya haqqında yalan danışdın. Mənim haqqımda da həmçinin. Bir daha saçımdan istifadə eləməyin heç vaxt imkan verməyəcəm. Qəddar olmağımı istəyirsən? Yaxşı. Sən deyən olsun. Qəddar olmağımı istəyirsən?